Rəşadətli Azərbaycan əskərinin zəfər günlərində hamınızı salamlayıram. Bildiyiniz kimi, ordumuzun arsenalında daha çox Rusiya, Belarus, İsrail və digər ölkələrin silahları yer alır. Lakin Müdafiə Sənayesi Nazirliyinin yaradılması ilə Azərbaycan istehsalı silahların yaradılması prosesi daha da sürətləndi. Maraqlıdır ki, əsası 2005-ci ildə qoyulan Nazirlik regionda və yaxın şərqdə yaradılmış ilk Müdafiə Sənayesi Nazirliyidir. Qurum bu vaxta kimi müxtəlif silahlarla yanaşı, həmçinin Orbiter, Aerostar və Zərbə pilotsuz uçuş aparatlarında istehsal edib. Lakin bu günlərdə istehsalına başlanılan yeni PUA diqqəti daha çox özünə cəlb edib. Çünki həmin aparat İti Qovan adlanır. Nazirlikdən bildiriblər ki, yeni növ zərbə tipli PUA daha böyük dağıdıcı gücə malikdir. Ali Başkomandan cənab İlham Əliyevin tarixə düşən bu ifadəsi PUA-ların qanadları üzərində yazılıb. Hazırda İti Qovan PUA-ları Azərbaycan ordusunun istifadəsindədir.